Salam, kanalıma hoş gelmişsiniz. Ben biyoloji müəllimi Aygün Dəştəmirli. Sizə bugün viruslar, onların quruluşları, çoxalmaları, yoluxma yolları, eləcə də virus xəstəlikləri haqqında çox rahat və aydın şəkildə izahlarımı verəcəm. Yekunda isə 3 tapşırığa baxacağıq. Başlamazdan öncə əzizlərim qeyd edeyim ki, Instagram hesabımdan biyoloji Dəştəmirli üzv olmaqla, yeni testlərlə, situasiya tapşırıqları ilə tanış ola bilərsiniz. Hər gün mütəmadi şəkildə orada yeni testlər və situasiya tapşırıqları paylaşıram. Baxaq, virusların quruluşuna. Virus sözünü biz 6-cı sinifdən bilirik. Virus nə deməkdir? Viruslar latıncadan zəhər deməkdir və virusları öyrənən elm virusologiya elmidir. Viruslar hüceyrəsiz həyat formalarıdır. Yəni bu o deməkdir ki, biz onlarda hər hansı bir bəlli hüceyrənin quruluşunu deyirik, hüceyrə qılaf deyirik, hüceyrə stablazması deyirik, nüvə deyirik. Amma biz virusda da o hüceyrəvi quruluş sözünü deyə bilməyəcəyik. Hüceyrəsiz həyat formalarıdır. Çünki hüceyrəvi quruluşa malik deyirlər. Hüceyrəvi quruluşa malik olmadıqlarına görə biz burada nüvənin, xromosomun adını da çəkə bilməyəcəyik. Deməli, hüceyrəsiz həyat formalarıdır. İlk dəfə virusları kəşf edən alim İvanovski olubdur. Yəni İvanovskinin kəşfinə kimi artıq cəmiyyətə bəlli deyildi. Bu viruslar ümumiyyətlə məlum deyildi virusların varlığı. Qrip virusundan danışaq. Ümumiyyətlə hər hansı bir viruslar ətraf mühitdə müəyyən saat ərzində canlı xüsusiyyətini saxlaya bilirlər. Tutaq ki, məsələn, mən gripəm və bilir ki, indi öyrənəcək yoluxma yolları hava damcı ilə, asqıran zaman, öskürən zaman virus ətraf mühitdə çıxır. Və həminki ətraf mühitdə müəyyən müddət, məsələn, qrip virusu öyrənib 4 saat müddətində ətraf mühitdə qala bilir. Məsələn, bir gündən sonra həminki yerdə artıq həminki virusun əsər əlamət yoxdur. Çünki virus artıq orada qalmayıbdır. Çünki virusun yaşaması üçün ona sahib orqanizm lazım idi. İndi onlara da izah verəcəm. Deməli, bəlli bir müddət ərzində söhbət canlı orqanizmdən getmir ha. Ətraf mühitdə, tutaq ki, məsələn, əşyaların üzərində, divan olsun, stəkan olsun, kitab olsun, qələm olsun. Yəni həminki virusla təmasda olubsa və bəlli müddət ərzində canlı xüsusiyyətini saxlayır, sonra isə məhv olub gedir. Virusların quruluşunu yalnız və yalnız elektron mikroskopu ilə öyrənmək mümkündür. Çünki çox kiçik ölçüyə malikdirlər və nəhayət ən axırıncısı viruslar üzvü maddə yaradan xüsusi struktura malik deyillər. Yəni biz bilirik ki, avtotrof və heterotrof canlıları öyrənmişdik. Hər bir canlı orqanizmin yaşaması üçün nə lazımdır? Bəli, mütləq şəkildə üzvü maddə lazımdır. Həminki üzvü maddəni virus özü yarada bilmir. Buna görə canlı orqanizmə parazitlik edəcək və canlı orqanizmin hüceyrəsinin hesabına üzvü maddəni yaradacaq. Yəni özündə üzvü maddəni yaradan heç bir struktur yoxdur. İndi isə baxaq virusların quruluşuna. Görək viruslar özləri hansı hissələrdən təşkil olunubdur. Aha, virusların quruluşuna baxsa, virusların quruluşunda zülal örtükdən, yəni biz bu örtüyə kapsit də deyə bilərik, xaricdən zülal örtüklə örtülübdür. Məsələn, bizim dərimiz bədənimizi necə xaricdən örtür? Yəni o formada virusların da xaricdən zülal örtüklə örtülübdür. Və bir də bunlarda nukleon turşuları var. Nukleon turşularından biri olacaq. Ya RNT-si olacaq, ya da DNT-si olacaq. Gördüyünüz kimi iki tane şekil yerleştirmişim. İki şekil yerleştirmekte məqsədim o idi ki, burada fikir verirseniz bir zəncirli RNT var. RNT. Deməli bu nədir? RNT tərkibli virusdur. Bəli, qrip virusudur. Qrip virusu RNT tərkibli virusdur. Deməli, kapsitdən, yəni zülal örtükdən ibarətdir və RNT-dən ibarətdir. Amma buradakı sağdakı şəkil isə bakteriyofagın şəklidir. İndi buna daha yaxşı baxacağıq birazdan. Bakteriyofagın şəklidir. Bakteriyofag özü DNT tərkibli virusdur. Görürsünüz, iki zəncirli DNT. DNT tərkibli virusdur. Və bakteriyofagın hissələrinə baxsaq, başçıqdan, boyun hissədən və eləcə də quyruq hissədən ibarətdir. Yeganə virus bakteriyofagdakı hissələrində bu cür başçıq, boyun və quyruq hissəsi var. Bu bizə nəyi xatırladır? Bir növ spermatozoidi xatırladır. O da başçıqdan, boyuncuqdan və quyruq hissədən ibarət idi. Bakteriyofagda eyni zamanda quyruq hissənin nələri var? Çıxıntıları var. Əsas burada məqsəd odur ki,
bakteriyofagın da kuruluş yıllarda 43'ten ve nükleon turşusu olarak 2 zincirli DNT'den ibarətdir. Bizim testlerde soruşlar qabağımıza da çıxa bilər. Biz virusları 2 grupa böləcəyik. Nəyinə görə? Nükleon turşularına görə. RNT tərkibli viruslar deyəcəyik. Bir də DNT tərkibli viruslar deyəcəyik. Və bunların adını mütləq şəkildə əzbərləməliyik. Burada sizin için sxematik yerləşdirmişəm. Gəlin baxaq. RNT tərkibli viruslar və DNT tərkibli viruslar. DNT tərkibli viruslardan 3 dənəsini biz öyrənəcəyik. Yəni kitablarımızda adətən 3-ünün adı çəkilir. Çiçək virusu, birazdan bu xəstəliyi öyrənəcəyik. Çiçək virusu, hepatit B və bayaqla göstərmək bakteriyofagın özü. Bunlar nədir? Bunların bu virusların quruluşunda zülal örtük var, bir də ki DNT var. Ancaq RNT tərkibli viruslar daha çoxdur. Qızılca, qrip, hal-hazırda pandemiyaya səbəb olan COVID-19 özü də RNT tərkibli virusdur. Quduzlu, bax burada üçünün q hərfi ilə qızılca var, qrip var, quduzluq var. O formada daha yaxşı yadımıza saxlaya bilərik. Hepatit A və hepatit C bu ikisi aiddir RNT tərkibliyə. Ortada qalan hepatit B isə aiddir DNT tərkibliyə. Sonra ensefalit virusu, tütün mozaikası bilir ki, bitkilərdə paraziti yeniyen virusdur və retroviruslar. Bunların hər biri RNT tərkibli viruslardır. Retroviruslarla bağlı bu il hətta müəllimlərin işə qəbul imtahanı Təhsil Nazirliyinin sınağında var idi. Belə bir sual idi ki, retrovirusa tərcüməsi verilmişdi. Deyirdi ki, tərcüməsi əksinə üstəgə zəhər adlandırılan, yəni təqribi sual yadımda da, amma bilirəm ki, sırf məğzi bundan ibarətdir ki, adlandırılan, yəni orqanizmlərdə hansı strukturlar var? Məsələn, söhbət əksinə üstəgə zəhər, retro əksinə deməkdir, virus isə zəhər deməkdir. Deməli, söhbət gedir retroviruslardan. Retroviruslarda bilirik ki, RNT tərkibli viruslardır və RNT tərkibli viruslar olduğuna görə bunların tərkibində olacaq nükleon turşusu kimi RNT və zülal örtük. Retroviruslar ona görə əksinə mənadan viruslar deməkdir ki, buna da transkripsiya prosesi gedir, amma əksinə gedir. Yəni, biz bilirik ki, DNT-dən RNT sintez olunur. Düzdür mü? Ancaq burada əksinə RNT-dən bir zəncəli RNT. Buradan isə DNT sintez olunacaq. Yəni, RNT-nin sayəsində DNT sintez olunacaq. Amma normalda biz bilirik ki, iki zəncəli DNT idi və DNT-nin əsasında RNT zənciri sintez olunurdu. Bu virusların quruluşunu mütləq şəkildə yadımızda saxlayırıq, qarışdırmırıq. DNT tərkibli viruslar 3 dənə virusdur. Bunu düşünürəm ki, yadda saxlamaq çox-çox rahatdır. Növbəti, baxaq, sizin üçün burada bakteriyofaqla bağlı daha yaxşı anlamaq üçün burada bəzi... Deməli, bakteriyofaqın quruluşu. Bakteriyofaqın quruluşunda dedik ki, başçıq hissədən ibarətdir. Başçıq. Boyun hissədən ibarətdir. Sanki elə yəni forması var ki, elə bu da kosmosa gedəcək. Başçıq hissədən ibarətdir. Boyun hissədən ibarətdir. Quyruq hissədən ibarətdir. Və quyruğun çıxıntıları var. Və bədən xaricən zülal örtüklə fikir verirsiniz. Və bu formada zülal örtük kapsitlə örtülmüşdür. Deməli, buradan da qeydlərimizə baxaq. Viruslara çoxalmaq üçün canlı orqanizm lazımdır. Biz bayaqlara dedik ona görə ki, bunların özünün xüsusi strukturları yoxdur. Nə zülal yarada bilmirlər, çoxala bilmirlər. Ona görə də canlı orqanizmdən, sahib orqanizmdən paraziti etdiyi canlıdan istifadə eləyəcək. Onun strukturundan istifadə eləyəcək. Özü də çoxalacaq. Bakteriyofag, ona görə bakteriyofag adı verilib ki, bu viruslar neyinir? Sahib orqanizm kimi bakteriyaya yapışır. Deməli, yəni bir növ deyə bilərik ki, yəni daha yaxşı yadda qalmaq kimi. Bakteriyofag virusu bəli, belə də deyə bilərik ki, bakteriyofag nədir? Bakteriyaların parazitidir. Yəni bir növ bakteriyofag bakteriyada paraziti yedir və ona görə deyək ki, bakteriyofagdan bakterial xəstəliklərin müalicəsində istifadə olunur. Ta ki, hər hansı bir bakteriyanın primitiv quruluşunu göstərmək çəksəm, bakteriya
Hüceyrə xaricən qılafının örtülüdür. Sərbəst şəkildə sitoplazmasında DNT var. Deməli, bakteriyafag nə edəcək? Bakteriyanın üzərinə hüceyrə səthinə yapışacaq. Bakteriya hüceyrə qılafını əridəcək və öz DNT-sinin, DNT tərkibli virus olduğuna görə öz DNT-sinin bakteriyanın daxilinə keçirdəcək. Və müəyyən müddətdən sonra artıq bakteriyanın bütün strukturundan demək olar ki, istifadə edəcək və bakteriyanı məhv edəcək. Bakteriyanı məhv edəcək, yəni artıq bir növ nədir? Sanki virus bakteriyada parazitlik elədi. Və bakteriya məhv olduqdan sonra isə virus artıq rahatca bayra çıxacaq və öz proseslərini davam elətdirəcək. Deməli, biz burada deyəcək ki, bakteriyafaqlardan bakterial xəstələr müalicəsində istifadə olunur deyəcək. Sonra bakteriyafaqa yaşaması üçün nə lazımdır? Bakteriyanın özü lazımdır. Və çünki onun strukturundan istifadə edəcək. Və ilk dəfə dərsə başlayan dedik ki, viruslara çoxalmaq üçün, eləcə də özü maddə yaratmaq üçün canlı orqanizmlər lazımdır. Çünki bunlar hüceyrə daxili parazitlərdir. Yalnız və yalnız sahib orqanizmlər öz canlı xüsusiyyətlərini göstərə bilirlər. Bəs baxaq görək, biz viruslardan hansı yollarla yoluxa bilərik? Virusların yoluxma yollarından baxaq. Virusların yoluxma yollarından müxtəlif xəstəlikləri müxtəlif cür yoluxa bilir. Məsələn, bunlara hepatit A virusu ilə biz keyfiyyətsiz qıda vasitəsindən yoluxa bilərik. Sonra qan vasitəsindən hepatit B-dir, hepatit C-dir, quduzluqdur, immun çatışmazlığı. Bunlarla qan vasitəsilə, tutaq ki, İraq olsun, Allah eləməsin, hər hansı bir cərrahiyyə əməliyyatları zamanı, tutaq ki, məsələn, diş stomatoloji, yəni yerlərdən bu viruslarla yoluxmaq, Allah eləməsin, yəni ehtimalı var. Çünki alətlərlə keçə bilər. Steril olmayan tibbi alətlərlə, yəni deyirəm, hepatit virusları keçə bilər. Anadan plasenta vasitəsilə dölə keçə bilər hepatit viruslarının özü. Hava damıcı yolu ilə qripti, çiçəkti və polimelit virusları hava damcı yolu ilə keçir. Yəni, bunu qı, çı, pı kimi yadımıza saxlaya bilərik. Qı, çı, pı. Yəni, qrip, çiçək və polimelit hava damcı virusdur. Damcı virus isə yalnız və yalnız qızılcanın adını çəkəcək. Testlərdən bizə istəyə bilər. Hava damcı yolu ilə keçən viruslar, damcı yolu ilə keçən viruslar, damcı yolu ilə təkcə aiddir qızılcan, hava damcı yolu ilə qı, çı, pı. Qrip, çiçək və polimelit virusunu göstərəcək. Kitabımızda 9-cu sinifin kitabında bəzi virus xəstəlikləri var və onların əlamətləri də var dəstəyimizdə. Ona görə əlamətlərini də bilməli. İlk başlanacaq qrip virusu ilə, indi hal-hazırda fəsillə əlaqədar daha çox rastlaşdığımız qrip virusu. Deməli, dedik ki, qrip virusu necə infeksiyadır? Hava damcı infeksiyasıdır. Öskürən zaman, asqıran zaman ona görə də həminki qripli xəstə ətrafındakı insanları qorumaq naminə, məsələn, indi hal-hazırda COVID-19-da da bu formadadır. Yəni, ən yaxşı halda maska ilə gəzməli, dirsəyi ilə asqırıb öskürənə, yəni ağzını mümkün qədər bağlı saxlamalıdır, çünki havaya yayılmasın və sonra isə növbəti yoldaşları da təmas yolu ilə yoluxmasın. Qrip virusu bilirik ki, ağız boşluğu, burun boşluğundan başlayaraq tənəffüs yolları, bronxlar, ağciyərlərə kimi, yəni tənəffüs yollarını zədələyir. Tənəffüs yollarının zədələnməsi nəticəsində öskürmə, asqırma, yəni artıq bu simptomlar, hətta qızdırma, bu kimi əlamətlər baş qaldırır və baş beynin aparıcı yollarını zədələyir. Sanki həminki vaxtda neyronlarımız belə, yəni baş beyin belə çox qəlbə, yəni artıq o ağrını çəkən çoxumuz, yəni qrip keçirmişik, yəni bilir ki, baş beyində hansı dəyişiklikləri yaradır. Çünki qrip virusu baş beynin yollarını zədələyir. Ona görə də başda da ağrılar olur qrip zamanı. Hava damcı infeksiyasıdır. Əsas bunu bilməli, zədələdiyi yer tənəffüs yollarıdır və baş beynin aparıcı yollarıdır. Əsas bunları bilməli. Sonra baxaq görək, buradan çiçək virusu. Çiçək virusu bəzən də hal-hazırda uşaqlar arasında olur. Buna deyək, su çiçəyi deyirlər. Çünki hətta deyirlər ki, çiçək kimi açılır. Yaranın özü çiçək kimi açılır. Ona görə bu cür deyirlər. Çiçək virusu dedi ki, hava damcı infeksiyasıdır. Zədələdiyi yer qripdə oldu. Ümumiyyətlə, viruslarının ən çox zədələndiyi yer, ən çox zərər vurur. Demək olar ki, tənəffüs yollarına. Çiçək virusunun özlə tənəffüs yollarını zədəli və bir də ki, dəridə bu cür səpkilər yaratdığına görə dərini zədəliyir. Hətta bəzən onların nəşələri də qala bilir. Demək, çiçək virusu tənəffüs yollarını zədəliyəcək və dərini zədəliyəcək. Çiçək virusu haqqında
Yəni çiçək virusunda sınaqlarda qabağıma çıxıbdır. Çiçək virusunun əlamətlərini soruşanda biz tənəffüs yollarının zədələnməsini və dərinin zədələnməsini, yəni şəkildən görür ki, dəridə səpkilər yaradırsa, deməli dərini zədələyəcək və əksər virus xəstəliyinin olduğu kimi tənəffüs yollarını zədələyir. Qızılca virusu, çiçək virusuna demək olar ki, yaxındır, yenə də dərini zədələyir. Yəni bəlkə də çoxunuz keçirmisiniz qızılca virusunu. Qızılca xəstəliyinin damcı infeksiyasıdır. Qızılca virusu damcı infeksiyasıdır. Bayaqlar biz viruslardan xəstəliklərindən qızılca virusunu dedik ki, damcı yolu ilə damcı infeksiyasıdır. Sonra çiçək virusu, qrip virusu bunlar isə hava damcı yolu ilə keçirdi. Dərini zədələyəcək şəkildən görürük. Dəridə səpkilər dərini zədələyir və yenə də tənəffüs yollarının adını çəkəcək tənəffüs yollarını zədələyir çiçək xəstəliyində olduğu kimi. Və qızılca virusundan bağırsaq da zədələnir. Demək, çiçək virusunda olduğu kimi tənəffüs yolları və dərini zədələyir. Eyni zamanda qızılca virusu bağırsağı da zədələyir. Bu hissələrə fikir verməliyik. Niyə görə hansı viruslar hansı orqanları zədələyir? Testlərdə qabağımıza çıxa bilər. Sonra növbəti. Sonra baxacaq poliomiyelit virusuna. Poliomiyelit virusu. Bəzən buna uşaq iflici də deyirlər. Hava damcı infeksiyasıdır və zədələndiyi orqanlar, həzm sistemi orqanlarını udlaq, bağırsaq, həzm sistemi yollarını zədələyir və onurğa beynin hərəkət nöronlarını zədələyir. Və şəkildən də görünür ki, artıq yəni bu nəyini bir növ uşaqlarda iflic yaradır. Yəni gəzməkdə, hərəkətdə problem yaradır. Və polimiyelit virusu onurğa beynin hərəkət nöronlarını zədələyir. Ancaq baş beynin aparıcı yollarını zədələyən isə qrip virusudur. Poliomiyelit virus uşaq iflicini, məsələn, belə düşə bilər ki, uşaq iflicini törədən nədir? Virusdur. Poliomiyelit virusu. Hava damcı infeksiyasıdır. Həzm sistemi orqanının udlaq və bağırsağı zədəlir və onurğa beynin hərəkət yollarının, hərəkət nöronlarının zədəliyir. Sonra virus xəstəliyinin profilaktikasında kitabımızda var. Hansı metodlar uğurludur? Onlara baxaq. Vaksinləşdirmə hal-hazırda gündəmimizdir. İndi bunun haqqında söhbət eləyəcəyik. Kimyəvi terapiya və interferon. Baxa görə vaksinləşdirmə nədir? Vaksinləşdirmə, yəni peyvənd metodu. Bu metodla, məsələn, indi hal-hazırda pandemiya dönəmində COVID-19-a qarşı vaksin olmaq, yəni bunun əsas məğzi odur ki, bizim bədənimizə xəstəliyin öldürülmüş yaxud da çox zəif şəkildə, çox zəif mikrobunu insan bədəninə yeritməklə və həminki insanda ona qarşı, xəstəliyə qarşı immunitet yaradır. Sanki orqanizm bu xəstəliyi keçirib, amma çox yüngül formada. Bir əvvəl biz xəstənin özünə təmasda olaq. Tək COVID-li xəstəliyə ya qriplə xəstəliyə fərqli təmasda və biz daha çox sayda virusu qəbul edirik. Amma vaksin metodunda isə peyvənd yenə də öldürülmüş mikrob insan bədəninə salınır deyə insanda ona qarşı fəal immunitet yaradılır. İlk dəfə vaksin metodunu kəşf edən Louis Pasteur olubdur. Hətta Louis Pasteur hansı xəstəliyə qarşı? Bəli, quduzluğa qarşı vaksini işləyib, hazırlayıb. Vaksin metodundan, yəni əsas yəni məğzi bundan ibarət ki, vaksinlə insan bədəninə nə yer edilir? Sonra baxaq kimyəvi terapiya. Kimyəvi terapiya, tutaq ki, məsələn, hər hansı bir virusla yoluxmuşuq və bu virusu məhv eləmək üçün insan bədəninə kimyəvi preparatlar yer edilir. Yəni iynə şəklində, sistem şəklində, yəni bu formada ya əzələ daxilinə, ya birbaşa vena daxilinə bu formada kimyəvi preparatlar yer edilir. Amma bir mənfi cəhəti var. Mənfi cəhəti də odur ki, məsələn, düzdür, virusu məhv eləyə bilər. Amma canlı orqanizmində, canlı, ta ki, məsələn, insana var, insanda yəni bu terapiya işlənirsə və bu zaman canlı orqanizmdə maddələr mübadiləsini pozur. Ona görə sadəcə bir mənfi cəhəti bundan ibarətdir. İnterferon isə nədir? İnterferon hər hansı bir virusun təsirinə qarşı sintez olunan qoruyucu zülaldır. Məsələn, tutaq ki, biz hər hansı bir virusun artıq yoluxmuşuqsa, həminki virusa qarşı bizim bədənimizdə qoruyucu zülal kimi interferon sintez olunur. İnterferon nə qədər az əmələ gələrsə, virus xəstəliyi də ağır keçəcək. Məsələn, fikir vermişsinizsə, hal-hazırda virus xəstəliyi təmas olan həkimə ancaq elqafiron yazırlar. Elqafiron, aneferon, yəni sırf interferon tərkibli preparatları yazırlar. Ona görə ki, bu
Bunlar koruyucu zülaldır. Sadece kimyevi şekilde alınan koruyucu zülallardır ve bunlar neyini? Virusun çoxalmasının karşısını alır ve insan hem iki hastalık bir növ yüngül şekilde keçirmeyene sebep olur. İnterferon normal şekilde bizim bedenimiz sintez olunur. Ancak az sintez olunan zaman, eləcə də virus hastalığı zamanı həkimler interferon tərkibli preparatları yazırlar. Virüslerinin bağlı 3 tane tapışırıq hazırlamışam. Daha doğrusu dim toplunun tapışırıqlarıdır. Gəlin onlara bir yerde baxaq. Aha. Deməli viruslar haqqında. Viruslar üçün verilənlərdən hansılar doğrudur? Doğrudur verilə də bilər, doğru deyil deyə verilə də bilər. Doğrudur sözünü işarə edirəm. Doğrudur. Biz mütləq bildik ki, viruslar arxadan başlasaq, hüceyrə daxili parazitlərdir. Bəli. Hüceyrə daxilində paraziti eləyirlər deyə bunların hüceyrəvi quruluşa malik deyirlər. Hüceyrə daxili parazitlərdir. Hüceyrəvi quruluşa malik olmadığına görə biz orada nüvənin, xromosomun, qılafın adını çəkməyəcəyik. Nüvənin üstündən xətt çəkirəm, xromosomun üstündən xətt çəkirəm və qılaf sözünün üstündən xətt çəkirəm. Nukleon tuşusu və zülal olur, bəli, düzgün fikirdir. Nukleon tuşusu bir DNT yaxud da RNT-dir və zülal kapsidi var. Hüceyrəsiz həyat formasıdır, bəli, yəni hüceyrəvi quruluşa malik deyirlər. Beşinci də düzgün fikirdir. Nüvə sözünün üstündən xətt çəkdim və sərbəst halda kristal formasında olurlar, düzgün fikirdir. Yəni canlı kimi mövcud deyirlər. Biz bayaqlar danışdıq, qrip virusu 4 saat müddətində ətraf mühitdə yəni qala bilər. Həmin ki ətraf mühitdə onlar kristal formasında olurlar. Deməli doğrudur desə 4, 5, 7, 8-i götürəcəyik. Virusların quruluşundan nüvədir, xromosomdur, qılafdır. Bu kimi fikirlərin üstündən xətt çəkirik. Çünki hüceyrəvi quruluşa malik deyirlər. Hüceyrəsiz həyat formalarıdır. Növbəti tapışırığımıza baxırıq. Növbəti tapışırığımıza baxaq. Deməli, deyək ki, viruslar olan mühitə qidalı maddələr əlavə etməklə onların çoxalmasına nail olmaq mümkün deyil. Çünki biz bayaqla dərs zamanı bilirəm ki, çoxunuzun daha yaxşı mənimsədiniz yadınızda qalıbdır. Onların çoxalmasına nail olmaq mümkün deyil. Çünki onlara sahib orqanizm lazımdır. Yalnız və yalnız onlara başqa canlı hüceyrəvi orqanizm lazımdır ki, onlar orada neynəsinlər? Onun hüceyrəvi strukturundan, belə deyim, mənimsəsinlər, çoxalmaq üçün istifadə eləsin və üzvü maddə yaratmaq üçün istifadə eləsin. Yəni, cavab burada o olacaq ki, onların çoxalmasına nail olmaq mümkün deyil. Çünki çoxalmaq üçün onlara başqa hüceyrəvi orqanizmlər, yəni canlı orqanizm lazımdır. Üçüncü testi istəyirəm ki, özünüz evdə baxasınız. Daha doğrusu, yaxşı bir şəraitdə oturarsınız. Yəni, burada sual belədir ki, qarın yatalağı və vəba xəstəliyinin qarşısını alan virusun çoxalması üçün biz nə etməliyik? Bu suala özünüz düşünün və aşağıdan şərh bölməsindən qeyd edərsiniz. Hələlik Allah amanda. Ümid edirəm ki, hər biriniz üçün verimli dərs oldu, daha yaxşı öyrənə bildiniz.